Ümumiyyətlə, son dönəmlərdə Azərbaycanda yeni doğulan körpələrə, uşaqlara dini adların qoyulması halları artıb. Buna münasibət necədir? Yəni, bu günlərin, baxın, belə bir şey deyim. Dini olmayan ad və yaxud da dini olan ad nə deməkdir? Məsələn, Muhammed sözünün özü bir dini addır mı? Müfhumatdan və xurafatdan bezmisinizsə, İlşad Mirinin YouTube kanalına abunə olun və paylaşın. Muhammed Peyğəmbərdən əvvəl bu ad olubmu? Olub. Muhammed Peyğəmbərin özünün övladlarına qoyduğu adı Muhammed Peyğəmbər özündən mi çıxardı? Məsələn, övladlarına qoyduğu Qasım adı var idi, Abdullah adı var idi, Zeynəb var idi, Fatimə var idi, Ümgülsün var idi, Ruqiyyə var. Bunlar hamısı Peyğəmbərlikdən əvvəl qoyduğu adlardır. Bu adlar demək ki, bunun İslam'a heç bir aidiyyatı yoxdur. Bu günlərim, amma kimsə hansısa ad qoyursa, yəni bu ad heç bir mahiyyəti dəyişmir. Əsas olan odur ki, həm o adı daşıyan insan əməlləri ilə, etdikləri ilə o adı ucaltsın, insanlara faydalı olsun. Yoxsa bir adamın adı Muhammed olub, əlinə də bir, hər hansısa bir qumbaranı alıb insanları öldürürsə, bu onu cənnətə xilas eləməyəcək, cənnətə aparmayacaq.